Bismillahirrahmanirrahim. Quran deyir: "Vəlləzinə iza fəəlu fahişətən əv zələmu ənfusəhum. Zəkərullahə fəstəxfəru lizunubihim. Və mən yəxfiru zunubə illəllahu və ləm yusirru alə ma fəəlu və hum yələmun." O müttəqilər ki, bir günah iş gördükləri və yaxud da özlərinə zülüm etdikləri zaman Allahı yada salıb tövbə edərək günahlarının bağışlanmasını istəyirlər. Axı günahları Allahdan başqa kim bağışlaya bilər? Allahdan başqa günahları heç kim bağışlaya bilməz. Və onlar etdiklərini bildikdə bir daha ona qayıtmazlar. Hədisdə var: "Ət-taibu minəz-zəbi kəmən la zəmbə ləhu." Günahdan tövbə edən şəxs günah etməmiş kimidir. Ümumiyyətlə, Allahın bir neçə adları var, onlardan da biri Səttarul Uyubdir. Eyblərimizi örtən Allah. Bir bəndə xalis tövbə edən zaman Allah onu sevir və onun günahlarının üstünü örtür. İnsanın əməllərini yazan mələklər tövbə edənin günahlarını unudur. Allah günahların bədəninə günah etdiyi yerə əmr edir ki, onun günahlarını kisilətsin. Allahın huzuruna gedəndə onun günah etməsinə heç bir şahid olmasın. Əcibtu limən yəqnutu məhu lil istiğfar. Təəccüb edirəm, Əlil İslam deyir, təəccüb edirəm o kəsə ki, istiğfar etmə mümkün olduğu halda Allahın rəhmətindən naümiddir. Ya Aliyyu, mən səlla ələyyə kulli yavmin əv kullə ləylihi və cəbət ləhu şəfaəti və ləv kanə min əhlil kəbair. Ey Əli, hər kəs hər səhər, hər gecə mənə salavat göndərərsə, deyir, mənim şəfaətim ona vacib olar. Hətta bütün günahların sahibi olsa da şəfaətin şərti tövbə edib günahı tərk eləməkdir. Ümumiyyətlə, tövbə barəsində Quran-ı Kərimdə ayələr mövcuddur. Quranda təqribən tövbənin qəbulu Allahın bəndələrinə olan rəhməti haqda 600 ayə var. Şəriət cəhətdən ən böyük günah Allahın məğfirətindən və bağışlanmağından ümidsiz olmaqdır. Buna görə də günah nə qədər böyük olsa, tövbə ilə insan özünə nicat verə bilər. Peyğəmbər əleyhissalam deyir ki, insanların ən yaxşısı günahdan sonra peşman olub Allahdan bağışlanmaq diləyən şəxslərdir. Tövbə edən cavanın əcri Həzrət Zəkəriyyənin əcri kimidir. Ali Mühəmmədin məhəbbəti ilə ölən tövbə edən hesab olunur. İmam Cəfər Sadiq əleyhissalam deyir ki, qorxu və ümid arasında yaşamayan insan mömin sayılmaz. Deyirlər, bir qadının iki oğlu var idi. Onların biri fasiq, o birisi isə salih və zahid idi. Salih övlad xəstələnir, vəfat elədi. Hərçənd ki, hər ana oğlunu əldən verəndə ah-nalə eləyər. Amma onun ah-naləsi aləmə yayılmadı. Ana heç bir ah-nalə eləmədi. Təsadüfən o bir övlad da xəstələndi. Və can verən halda gördü ki, anası ahuzar eləyir. Anasına dedi ki, niyə görə qardaşımın salih olmasına baxmayaraq, onun ölümünə mənim ölümüm qədər kədərlənmədin? Anası dedi ki, çünki sənin salih əməlin yoxdur. Ona görə də qorxuram ki, pis əməllərinə görə əzaba düçar olasan. Oğlu dedi ki, ey ana, qəmgin olma. Çünki mən inşallah cənnət əhli olacam. Anası dedi ki, axı bu necə ola bilər? Dedi, çünki sən yalnız məni 9 ay qarnında gəzdirib, 2 il mənə süd vermisən, bu qədər narahatsan və mənə ürəyin yanır. Gör, onda mənim xaliqim olan Allah nə qədər mənim fikrimdədir.
həmən oğlan vəfat elədi. Deyirlər, anası onu yuxuda gördü. O çox şad idi. Ondan bunun səbəbini soruşdular. O dedi ki, mənim Allahın rəhmətinə ümidim olduğuna görə bağışlandım. Allah məni bağışladı. Əleyhissalam tövbə barəsində danışır. İblis 5 xüsusiyyətə görə bədbəxt oldu. İnsan bəzən bədbəxt olur, bəzən xoşbəxt olur. Deyir, günahını etiraf etmədi. Etdiyindən peşman olmadı. İblis şeytan özünü məzəmmət eləmədi. Tövbə eləmədi. Allahın rəhmətindən naümid oldu. Amma Həzrət Adəm əleyhissalam 5 xüsusiyyətə görə xoşbəxt oldu. Əməllərini etiraf elədi. Etdiyi əməldən peşman oldu. Üçüncü budur ki, özünü məzəmmət elədi. Dördüncü budur ki, tövbə eləməyə tələsdi. Beşincisi budur ki, Allahın rəhmətinə ümid var oldu. Ona görə də bu insan xoşbəxt oldu. Peyğəmbər əleyhissalam deyir ki, hər kim ölümündən bir il əvvəl tövbə eləsə, Allah onun tövbəsini qəbul edər. Sonra dedi ki, bir il çoxdur. Əgər bir ay qabaq tövbə eləsə, Allah onu bağışlayar. Yenə Peyğəmbər əleyhissalam dedi ki, bir ayda çoxdur. Hər kim bir həftə əvvəl tövbə eləsə, Allah onun tövbəsini qəbul edər. Peyğəmbər əleyhissalam yenə buyurdu, bir həftədə çoxdur. Hər kim bir gün qabaq tövbə eləsə, bağışlayan Allah onun tövbəsini qəbul edər. Həzrəti Loğmanın oğluna nəsihəti var. Ey oğul, tövbəni təxirə salma. Çünki ölüm gözlənilmədən gəlir. Sən buna hazır ol. Allah bizi dünya və axirətdə əhl-i beyti sevən insanlardan və tövbəkarlardan qərar versin.